Beynimdə bir sual hey gündüz gecə. Necə xoşbəxt edək dünyanı, necə? Necə sevindirək, necə güldürək? Ona sevgimizi necə bildirək? Hansı kəlmələrlə könlünü alaq? Hansı əməllərlə yadında qalaq? Neyləyək? Əlimiz xeyrə uzansın. Şər öz şərliyindən bezib usansın. Necə layiq olaq məhəbbətinə, bəşər övladının xəyanətinə, qəribə səbrinə dözən dünyanın, inciyən, ağrıyan, bezən dünyanın. Necə izhar edək hisslərimizi? Hələ ki sel sular izlərimizi torpağın üstündən tamam silməyib, dünyada yaxşılıq tamam ölməyib. Dəyişək, bir qədər insaflı olaq. Yerin yaddaşında insan tək qalaq. Çalışaq qəlbində açılsın güllər. Səngisin üstündən tufanlar, yellər. Dünyanın ürəyi incədən incə, sanki yel ağzında titrəyən qoncə. Dünyanın hissləri kövrəkdən kövrək, onu da oxşayan ovudan gərək.